Amerika Birleşmiş Ştatlarında Azərbaycan kulinariyası haqda Nar və Zəfəran Azərbaycana kulinariya səyahəti adlı bir kitabın müəllifi Fəridə Sadıxova buyuranla onun hazırda ailəsi ilə yaşadığı Kaliforniya ştatının Long Beach şəhərindəki evində görüşdük. Söhbətimiz artıq Birleşmiş Ştatlarda deyil, dünyada məşhur olan kitabın araya ərsəyə gəlməsi barədə oldu. Kitab Azərbaycan kulinariyası haqqındadır. Azərbaycanın müxtəlif regionlarından müxtəlif yeməklər, unudulmuş reseptlər və dəbdə olan reseptlərdən ibarət bir kitabdır. Və sevindirici haldır ki, kitab artıq 3 mükafata layiq görülüb. Dünyada ən yaxşı kitablardan biri seçilib. Amerikada tanınmış kulinariya eksperti, dünya ölkələrinin mətbəx ənənələri haqda kitabların müəllifi olan Emir Lio da kitaba rəy yazıb. O, kitabın kulinariya ekspertlərinin kolleksiyasına gözəl tövbə olacağını bildirib. Çox sevinirəm ki, kitabım Amerikalılar arasında böyük rəğbət qazandı. Çox bizim məktəbimizi çox sevirlər. Oxucularım, yəni Amerikalı oxucular kitabı əldə etdikdən sonra mənə tez-tez yazırlar ki, çox ekzotik, çox maraqlı mətbəxiniz var. Bu doğrudan da sevindiricidir. Çünki onlar heç vaxt bu mətbəxi dadmadılar. Amma kitabın vasitəsilə qısa da olsa bizim ölkəmizə səyahət etmiş olurlar reseptlərlə bərabər. Hal-hazırda kitabımı internet üzərindən Amazon.com-da satılır. Oxuculardan çoxu xaricilərdir, yəni ingilisini bilən Amerikalılar və hətta Avropadan da alanlar çox olur. Burada yaşayan Azərbaycan vətəndaşları tərəfindən də çox sevilir. Kulinariya marağım sadəcə Azərbaycanla əhatələnmir. Mən Türkiyə mətbəxini də çox sevirəm. Ümumiyyətlə, Şərqi Avropa, Şərq mətbəxinə çox böyük marağım var və çox istəyərdim ki, gələcəkdə kitablarımdan biri məhz o regionu geniş əhatə etsin. Bu mənim gələcək planlarımdan biridir. 2014-cü ilin oktyabrında çapdan çıxan Nar və Zəfəran Azərbaycana kulinariya səyahəti kitabı Azərbaycan mətbəxi haqqında ingilis dilində ilk müfəssəl nəşrdir. 336 səhifədən ibarət olan bu kitabda oxuculara 200 adda qəlyanaltı və salat, şorbalar, xəmir xörəyi, ət, tərəvəz və yumurtadan istifadə edilməklə hazırlanan xörəklər, plov və çərəzlərin qərb ölkələri şəraitində hazırlanması üçün adaptasiya edilmiş reseplər təklif olunur. Fəridə Sadıxova buyuranın Azərbaycan kulinariya haqqında məqalələri və resepləri onun təsis etdiyi web səhifəsində də yer yerləşdirilib. Bir də Azərtaca çox təşəkkür etmək istəyirəm. Vaxt ayırıb bizim Long Beach-dəki evimizə gəlib, mənə reportaj götürdüyünüzə görə, kitabımla maraqlandığınızə görə çox təşəkkür edirəm və Azərbaycana salamlarımı göndərirəm. Qeyd edək ki, Fəridə Sadıxova buyuran Azərbaycan Dillər Universitetinin İngilis Filologiyası ixtisası üzrə məzunudur. O həm də Kaliforniya Universitetini bitirib, işgüzar inzibatçılıq üzrə magistr dərəcəsi alıb.